Jurnalist Qənimət Zahid Azərbaycanın paytaxtı Bakının mərkəzindən kənarda, daha çox əhalinin kasıb təbəqəsinin məskunlaşdığı bu ərazinin qonşuluğunda yaşayır. Ölkə iqtisadiyyatının əsasını təşkil edən ətrafdakı bu buruqlar həm də qərbi neftlə təchiz eləyir. Yerli əhalinin böyük əksəriyyəti isə təbiətin bu nemətindən faydalana bilmir. Qənimət Zahid bu fikirdədir. Onlar əsasən çox kasıb əhalidir. O əhalinin həmin kateqoriyasıdır ki, onlar neft hasil olunan yerə çox yaxın yaşasalar da, əslində neftdən gələn sərvətlərin, neftdən gələn dollarların bu adamlara heç bir dəxli yoxdur. Onlar təsadüfi işlərdə çalışırlar, gündəlik, günəmuz işlərlə öz həyatlarını sürürlər. Amma təbii ki, hər gündə yəqin ki, bu neft buruqlarının yanından keçəndə özlərinə sual verirlər ki, ölkənin bu qədər var dövləti hara axır? Bu sual əslində Azərbaycanda hər kəs düşündürür. Qənimət Zahidin baş redaktor olduğu Azadlıq qəzeti hökumətə qarşı tənqidçi mövqeyi ilə tanınır. Öz yazılarında Qənimət Zahid hökuməti neftdən gələn gəlirləri mənimsəməkdə ittiham edir. Deyir ki, Azərbaycan bu gəlirləri infrastruktur və digər ictimai layihələrin icrası zamanı da məqsədə uyğun xərcləməyib. Azadlıq qəzeti olaraq biz cəmiyyəti narahat eləyən bu ağrılı məsələləri müntəzəm olaraq diqqətdə saxlamışıq. Bu talan və qarət siyasətində rol oynayan ayrı-ayrı məmurların, hətta iri dövlət vəzifəsi daşıyan dövlət məmurlarının rolunu və iştirakını ifşa etmişik. Bu mövzulara toxunan mətbuat orqanları davamlı təzyiqlərin altındadır. Bu mövzular üzrə işləyən jurnalistlər də mənim yaxın keçmişdəki taleyimi yaşamağa məcbur edirlər. 3 il əvvəl Qənimət Zahid xuliqanlıq ittihamı ilə həbs olunmuşdu. O, ötən ay əfv fərmanına əsasən azadlığa çıxıb. Həm Qənimət Zahidin özü, həm də yerli hüquq müdafiəçiləri bu həbsin hakimiyyətin sifarişi ilə baş tutduğunu iddia edirlər. Azərbaycan 2001-ci ildə Avropa Şurasına üzv olunandan sonra media sahəsindəki qanunlara da dəyişikliklər eləyib. Amma əksər jurnalistlər bu dəyişikliklərin sadəcə kağız üzərində qaldığını deyirlər. Qanunlar da dürüst tətbiq olunmadığı üçün və hökumətin o qanunların dürüst tətbiq olunmasında marağı olmadığı üçün, digər tərəfdən müstəqil məhkəmə hakimiyyətinin olmadığı üçün, konkret olaraq jurnalistlərin hüquqları qanunda elə yazılmış şəkildə də qalır, sadəcə o kağızda, o gerçək həyatda tətbiq olunur. Mən də Qənimət Zahidin həbsindən tutmuş azadlığa buraxılmasına qədər ki müddəti ona qarşı, şəxsən ona qarşı və bütövlükdə mediaya qarşı təhdid hesab edirəm. 2001-ci ildə media sahəsindəki qanunlar dəyişəndən bu yana 60-dan çox jurnalist cərmələnib. Qənimət Zahid də daxil olmaqla 40-dan çox jurnalist isə həbs olunub. Onlardan 3-ü hələ də həbsdədir. Bir jurnalist qətlə yetirilib, cinayətin üstü hələ də açılmayıb. Bu siyahını hələ artırmaq da olar. Amma rəsmilər məhkəmənin jurnalistlərlə, o cümlədən Qənimət Zahidlə bağlı çıxardığı qərarı ədalətli hesab edirlər. Hakim Yeni Azərbaycan Partiyasının icra katibinin müavini millət vəkili Mübariz Qurbanlı deyir ki, jurnalistlərin hökumətə qarşı tənqidçi mövqeyi ictimai fikri çaşdırmağa yönəlib. Azərbaycanda neft-qaz gəlirləri ilə əlaqədar yazılan, deyilən fikirlərin xüsusilə bunun düz xəslənməməsi və yaxud da düz istifadə edilməməsi ilə bağlı deyilən, söylənilən fikirlərin heç bir əsası yoxdur. Neftdən gələn gəlirlər şəffaf şəkildə xərclənir. Dövlət həmin vəsaitdən yalnız zəruri hallarda istifadə edir. Məcburi köçkünlər üçün qəsəbələr salınmasında, müxtəlif Azərbaycanın milli maraqları ilə bağlı layihələrin həyata keçirilməsində dövlət həmin vəsaitdən istifadə edir. Amma o vəsait Azərbaycanın strateji məqsədləri üçün toplanır. Azərbaycan Dövlət Neft Şirkəti isə neftdən gələn gəlirlər və onların xərclənməsinə dair illik hesabat yayır. Məsələn, ötən ilin statistik göstəricilərində deyilir ki, ölkə 2009-cu il üzrə neftdən 10 milyard dollardan çox vəsait əldə edib. Bu vəsaitin 60%-i dövlət büdcəsinə transfer olunub. Rəsmi məlumatda həmçinin bu vəsaitin təxminən 5%-nin 473 milyon dollarının da infrastruktur və digər layihələrə xərcləndiyi qeyd olunur. Məlumatda qalan məbləğində neft fondunda saxlandığı deyilir.
Müstəqil media təmsilçiləri, o cümlədən Qənimət Zahidin isə istəyi odur ki, hökumət bu vəsaitlərin necə xərclənməsi ilə bağlı faktlar ortaya çıxaran mətbuatı təzyiq və təqiblərlə deyil, əks sübutlarla sustursun. Qənimət Zahid hələ öz həbsindən əvvəl beynəlxalq qurumlara da kömək və dəstək üçün müraciət etdiklərini deyir. Yəni bizə bir fəlakət üz verəndə onların hansısa etiraz bəyanatlarının şahidi oluruq. Amma çox təəssüf ki, bu dəstək davamlı olmur. Qənimət Zahid bir neçə həftə istirahət etdikdən sonra yenidən işinin başına qayıtmağı və bir jurnalist kimi öz araşdırmalarını davam etdirməyi düşünür. Hətta bu cür araşdırmalar yenidən həbsi bahasına başa gələrsə belə, özünün və baş redaktor olduğu Azadlıq qəzetinin bundan sonra da öz mövqeyini dəyişməyəcəyini deyir. Həm də ümid edir ki, hökumət sadəcə qanunlarda deyil, tezliklə onların icrasında da dəyişiklik eləyəcək.